Salam, dəyərli həmkarlar, hər vaxtınız xeyir olsun. Ədəbiyyatdan dərslərimizə davam edirik. Biz e, Nəsiminin Ağrəmans qəzəlini təhlil etdik. Bu gün Sığmazam qəzəl haqqında danışıb bu qəzəlin təhlilini verəcəyik. Baxaq. Əvvəlcə şeirin xüsusiyyətlərinə baxaq. Elə bir e, qarşımızda bir əsər var. Biz birinci bunun e, nəzimlər nəsimlə yazıldığını, şeirin vahidini, şeirin şəklini müəyyənləşdirməli, sonra ə janrını tapmalıyıq ki, tapmalıyıq və bundan sonra ə, açmalarından digər xüsusiyyətlərinə baxa bilərik. Baxırıq bu birinci nəzimlə yazılıb, görürük ki, şeirdir bu. Vahidənə baxırıq, şeirin vahidi. Bilirik ki, şeirin vahidi beyt olur, bənd olur. Bir də misra bu ə, görünür beyt olduğu. Şeirin şəkli, şəkli də ə, dedikdə artıq beytdisə bu aydındır ki, Beyt ancaq ikilik şəklində olur. Ona görə şeirin şəkli də ikilikdir. Və indi onun janrını müəyyənləşdirə bilərik. Janrını müəyyənləşdirmək üçün birinci qafiyələnməsinə baxaq. Birinci beytdə sığmazam, sığmazam eyni söz təkrarlanır, rədibdir. Rədibdirsə ondan əvvəlki cahanə, məkanə demək birinci beyt AA. İkinci beytə baxırıq. Çün və sığmazam, çün qafiyə deyil, sığmazam yuxarıdakı sığmazam birinci beytdəki sığmazam sözləri ilə rədəf təşkili və bəyanət sözü burada qafiyə olur. Demək, cahanə, məkanə, bəyanə. Yəni BA. Digərlər də eyni qayda ilə nişanə, sığmazam, gömanə, sığmazam, çanə və s. Demək, AA, BA, CA, TA və s. şəklində qafiyənmə gedir. Bunu biləndən sonra biz ə, bu qafiyə formasının biliriki qəzələ bir də qəsidəyə aiddir. Qəzəli və qəsidəyə, qəzəl və qəsidədən də hansının olduğunu bilmək üçün son beytə baxmaq lazımdır. Biz baxırıq son beytə. Gərçi bu gün Nəsimiyam, Haşimiyam, Qureyshi. Nəsimi sözü var burda. Demək Nəsiminin adı çəkilirsə, müəllif adı var burda, demək müəllif adı olması bunun qəzəl janrında olduğunun göstəricisidir və üstəlik əlavə olaraq onu da qeyd eləyək ki, ə, qəsidə janrında da məllif adı ola bilər, amma qəsidə janrında məllifin adı son beytdə bəzən olur, bəzən olmur. Çox vaxt axırdan ikinci, üçüncü, dördüncü bu beytlərin birində qəsidə janrında verilə ola bilər və bir də kasida janrı həcminə görə böyük olur. Burada görək 9 beyt verilib. Düzdür, burada da beytlərin hamısı deyil. 9 verilib. Hər halda biz artıq bu şeirin qəzəl janrına aid olduğunu müəyyənləşdirə bildik. İndi şeirin digər xüsusiyyətlərinə, təhlilinə baxaq. Aha. Davam elə demək Məndə sığar iki cahan, mən bu cahanə sığmazam. Gövhər ila məkan mənəm, tövni məkanə sığmazam. E, nə demək istəyir burada şair? Məndə deyir bu iki cahan sığır, iki cahan bu dünya ilə o dünya nəzərdə tutulur. Amma mən bu cahanə sığmıram. Mən isə bir dənə bu cahanə, tək bu dünyaya sığmıram, demək istəyir müəllif. Burada görək nə e, hansı anlama gəlir və məcaz növü kimi burada nə işlənib biz buna baxaq. Məndə iki cahan sığışır. Amma mən bu cahanı sığmıram. Demək, burada birinci misrada təzad var. Göfər la məkan mənəm, kövnə məkanə sığmazam. Göfər la məkan dedikdə məkan laməkan e, məkansız olan məkansız olan göfər, məkansız olan göfər də Allahdır. Məkansız olan göfər, yəni o Allah mənəm. Amma kövnü məkanə sığmaz, sığmazam. Kövün bu varlıqdır, həyatdır, məkan da yer, deməkdir. Məkansız olan o göfər mənəm, amma kövnü məkanə, varlığa və məkanə sığmazam deyir. Burada da təzad var. Ə, əlavə olaraq hər kim misrada ə, inversiya da var və əlavə olaraq göy fər ilə məkan mənəm. Mən məkansı olan göy fərəm demək burda teşbək də var həm də. Ərşlə fərşü kafinun məndə bulundu cümlə üçün. Kəs sözünü vəbsəm ol şərhü bəyanı sığmazam. Ərş fərş, fərş döşəmədir, yerdə ərşdə göyüd. Yerlə göy kafinun məndə bulundu cümlə üçün. Kafinunda çaf və nun hərfləri deyil. Ərəb əlifasında olan kaf və nun hərfləri. Oxunuşu bunun kun olur, kun. Kun sözünün mənası da ol deməkdir, ol. Yəni e, dilimizdə bizim belə bir şey var ki, Allah e, yeri, göyü, həyatı, kainatı, cəhannı yaradarkən ol deyib və ol deməklə yer, göy hər bir şey bilir ki, yaranıb. E, burada müəllif demək istəyir ki, yer və göy arasında kaf nun kəlməsi ilə Nələr olubsa, yaranıbsa, onlar hamısı mənim. Yəni kafnunda mənim. Yəni bu ol sözü də mənim. Onu deyəndə mənim. Bu sözü deməklə nə yaranıtsa, yerdə, göydə, kainatda bir sözlə nələr yaranıbsa, onların hamısı da mənimdir. Bunların hamısı də məndə bulunub, mənim içimdə də onlar. Burda e, məbaliğə var. Kəs sözünü bəhsəm o şərhi bəyanə sığmazam. Sözü kəs lalol çünki məni şərh etməyə çalışma çünki məni sən şərh eləyə bilməzsə mən nə şərhə nə də bəyanə sığmazam deyir. Burada da görürsüz ki, təzad var. Ümumiyyətlə demək olar ki, bəytlərin sonuna qədər baxırıq. Təzadlar var. Sözü kəsdi. Bir, bir tərəfdən deyir ki, yer, göy, mənəm, qum, mənəm, onu deyəndə mənəm, yarının hər bir şeydə mənəm. Bir tərəfdən də deyir ki, sən söz hekəs Məni şərh eləməyə çalışma. Mən ya şərh olunmağa ya da bəyan edilməyə sığmıram. Ya sənin şərh, yəni məni şərh eləyə bilməzsən, məni bəyan eləyə bilməzsən, haqqımda danışa bilməzsən. Kövnü məkan dirayətim, zati durur bidayətim. Sən bu nişanla bilməni. Bil ki, nişana sığmazam. Kövnü məkan bildik, kövnü varlıq və ə məkan yer mənim ayətim mənim əlamətlərim nişan nişanlarım bunlar deyir kövnü məcandır mənim ayətim nişan nişanım nişanəm əlamətlərim bunlardır zati durur hidayətim zatda ən qədimə gedib çıxan yəni başlanğıcım deməkdir başlanğıcım varlığımla bağlıdır məni sən bu nişanla bil bilki nişana sığmazam Demə, mənim nişanım var, nədir? Əlamətim nişanım nədir? Varlıq, yer və başlanğıcım da ancaq bunlarla bağlıdır. Mənim nişanlarım ancaq budur deyir, bu nişanla mənə belə. Eyni zamanda onu da bil ki, heç bir nişana sığmıram. Burada da başqa bir təzad var. Mənim nişanım, əlamətlərim bunlardır, amma heç bir əlamətə sığmıram. Kimsə gümanizdən ilə olmadı həqiqə ilə biliş. Yəqin ki, bilər ki, mən zənnü kümanə sığmazam. E, kimsə, yəni hər hansı bir insan küman eləməklə və zənn eləməklə haqqı bilə bilməz, haqqı tapa bilməz. Yəni kimsə küman eləməklə ki, Allah yerdədir, Allah göydədir, Allah ordadır, buradır, küman eləyir, düşünür ki, hərdadır Allah? Belə küman eləməklə, belə bucudzan eləməklə haqqı bilə bilməz. Yəni doğrunu, düzgünü tapa bilməz. Haqqı bilən bilir ki, mən zənnə, kümana sığmazam. Haqqı bilən, haqqı bilən, yəni Allahı bilən bilir ki, mən nə zənnə, nə də kümana sığmıram. Yəni elə bir Allah, Allahı zənn eləmək, küman eləmək mümkün deyil. Heç bir zənnə, heç bir kümana o sığmır. <coughs> burda da təzad var. Ən e, azından mübarəkə də var burda ə e, kümanın zərnə ilə olmadı həqiqi həqqı tapa bilməz deyim təzatvəmin balığı var. Gənc nihan mənəm mənuş, eyni əyan mənəm mənuş. Göfərikan mənəm mənuş, bəhrəbikanə sığmazam. Gənc nihan mənəm. Gənc e, gənc nihan nihan gizli deməkdir, gənc xəzinə demək. Gizli xəzinə mənəm. Təşbəh var burada. E, gizli xəzinə mənəm. Gizli xəzinə dedikdə də Allah nəzərdə tutulur. Yəni Allah gizlidir, gizli bir xəzinədir. Həmin o gizli xəzinə mənəm. Eynə əyəm mənəm. Görən gözlər də mənəm. Eyn, eynək sözü də burdandır. Göz deməkdir. Gözlük sözündən. Eyn. Görən göz də mənəm. Göfər ikən mənəm. Mən uş bəhrə vikənə sığmazam. <coughs> Demək, e, göfər ikən mənəm. Göfər elə qiymətli daşdır, qızıl brilyant, zümrüd, yaqut nəsə can da qoy demək. O e, bilir ki, e, yeraltı sərvətlər qızılın mədənləri olur da mədəndən çıxır can mədəndə o qızılın qoyusa demək. Çıxdığı qoyuq can qoyudu. Həmin o göfərin çıxdığı quyum mənəm. Bəhrəv amma çıxdığım quyuya e, sığmıram. Bəhrəv kanə çan quyudu. Bəhr, Bəhrədə Bəhrəv kan dəniz o çan böyük dəniz. Deməli o e, çıxan köfərin e, çıxdığı quyu mən olsam da artıq dənizə sığmıram, nəinki çan, nəinki bir şey mən e, böyük dənizlərə də artıq sığmıram deyir. Demək nə deyir? Burada deyir ki, gizlin xəzinəm mənim. Täşbək var burada. Eyni ayan e, görən göz də mənim. Burada da başqa bir täşbək var. Göfərkan mənim bir burada da bir təşbək var. O göfərin çıxdığı quyu mədən. Mənəm göfərin mədəni, qızıl mədəni məniməm. Amma ö, böyük e, mədanlara, böyük quyulara e, o kəm boyda, dəniz boyda quyuları artıq sığmıram deyir. Və təzat güclü bir təzat var. Zərrə mənim, günəş mənim, çarələ pəncəş mənim, surəti gör bəyan ilə, çünki bəyanə sığmaz. Zerrə mənəm, günəşdə mənəm. Zerrə nədir? Günəşin e, işığı, bir damcı, bir damla, bir zerrə günəşin işığı. O günəşin zerrəsi də mənəm, günəşin özü də mənəm. E, burada da başqa təşbəklər var. Çar ilə pəncəş şeş mənəm. Çar 4-dür, pənc 5-dir, şeşdə 6-dır. Nə deməkdir? 4 də, 5 də, 6 də mənəm. Çar 4. Bu 4 deməli ab atəş xaç batdı keçən dərsimizdə qruflarda demişdik su, torpaq, hava və də atəş. 4 dənə budur müqəddəs unsur. O mənəm, 5 mənəm, 5 mənəm. 5 də insanın duyğu züləri, görmə, eşitmə zətlər. Bunlar hamsa mənəm deyir. 6 də mənəm, 6 də 6dır. 6dan Altı nədir? 6 da cəhətlər, tərəflər. Yəni irəli, geri, sağ, sol, yuxarı və aşağı 6 dənə cəhət eləyir. Görs, deməli hər şey mənim deyir. O müqəddəs insurlar da mənim, bütün insanın duyğuları da mənim. Hər yerə baxsan irəli, geri, sağa, sola, aşağı, yuxarı, hara baxsan, onlar hamısı mənim deyir. Burda da hamısı təşbəkdir. Çar mənim, pəncə mənim, şeş mənim surəti gör, bəyan elə, çünki bəyana sığmazam. Mənim surətimdir bunlar da. Sən bu surəti gör, bəyan elə, bunları gör. Yəni hara baxsan orada məni görəcəksən, amma mənim haqqımda danışmağa, heç bir bəyan eləməyə çalışma, çünki mən e, bəyana sığmazam deyirəm. E, yəni sən bu surətləri gör aşağıda, yuxarıda, geridə, solda, sağda müqəddəs üzvlər müqəddəs ünsürlərin içində ə, hər yerdə varam. Allah hər yerdə var deyir, amma bəyan eləməyə çalışma, onlara sığmıram deyir. Burada da təzat var. Zat iləyim, sifət ilə. Zat iləyim, sifət ilə, qədr iləyim, bərat ilə, gülşəkərəm, nəbat ilə, bəstdə dahanə sığmazam. Ə e, mən zatam zət e, nəsl-i qədim, çox qədim olandəm deyir. Yəni başlanğıcım deyir, sifətlərimlə deyir mən zatam, başlanğıcımda, sifətlərimdə e, görünür. Qədr iləyim bərat, elə qədir, qədir gecəsidir. Bərat da bərat gecəsidir, qədir gecəsidir mənəm, bəratda mənəm bərat gecəsidir, bərat gecəsi. Bərat, bərat sözünə də Allahdan günahlarımızın bağışlanmasını istədiyimiz gecə, qədir gecəsində Bilirik Qur'anın e, nazil olduğu gecə gecədir. Gülşəkarəm Nabati ilə bəstdə dəxanə sığmazam. E, demək mən deyir Gülşəkarəm Nabati ilə köşək gülmür bəstdə mənə şirin Nabatla. Nabat e, o vaxtlar Nabat var idi. Qəndi oxşayan bir şey, şirin bir şey, dadlı bir şey idi. Mən uşaqlığımda yadımda var idi o şey. Burda da gülşəkəram gül murəbbəsi ilə o dadlı nabat da mənə. Bəs də daha nə sığmazam? Mən deyirəm gül murəbbəsiyəm, şirin nabatla birlikdə balaca ağızlara sığmaram. Mən kiçiksən, ağzın kiçikdir, mən ona sığmazam deyir. Burda da təzat var. Və ə, bu burda həm də təşbəkləri də dedik, sifətlərlə zatiləyəm qədir də mənəm, bərat da mənəm, gül şəkərim, nabat da mənəm, amma balaca qızlara sığmazam, deyir. Şəms mənəm, qəmar mənəm, şəhk də ilə həm şəkər mənəm, ruh-ı rəvan bağışlarım, ruh-ı rəvanı sığmazam. Şəms mənəm, günəş mənəm, qəmar mənəm, ay mənəm, təşbəklərdi. Şəhk də ilə həm şəkər mənəm, şəhk də ilə həm şəkər mənəm. Ə, bal, yüllərdən e, şirə çəkən, şəkəri çəkən arı mənəm, yəni bal arısı mənəm demək istəyir burda. E, Ruh-irvan bağışlarım. Ruh-irvan e, axan ruh deməkdir, axıcı ruh deməkdir. Mən o axıcı ruhları bağışlayıram, amma özüm o axıcı ruhun içindəsəm, yəni rohu bədəndən axan, gedən ruhlar mənəm, onu bağışlayan mənəm, insanlara ruh verən mənəm, yəni bir sözlə Allah mənim demək istəyir. Özüm ruh-irəvanə sığmaram deyir. Burda da təzat və e, buların hamısı mənəm, mənəm, bunlar da teşbəklər. Ruh-irəvan bağışlarım, ruh-irəvanə sığmazam. Burda da təzat olur. Gərçi bu gün Nəsimiyəm, Hashimiyəm, Qurəişiyəm. E, məndən bundan uludur ayətim, ayət-i şanə sığmazam. Düzdür, mən bu gün Nəsimiyəm. Haşimiyəm, Qurayshiəm. Haşimlər Qurayshilər, Ərəblərdə tayfadlar bilirsiz, hər halda dinimizdən biri peyğəmbərimizin nəsli, biri də ə, düşmən tərəfindən, ona düşməni olan nəsil, amma hər kisi ə, Ərəb nəsli idi, Ərəblərdir. Bu gün deyir Nəsimiyəm, Haşimi də mənəm, Qurayshi də mənəm. Burda həm mübalığa deyə bilərik, həm də təşbəh deyə bilərik. Nəsəmiyəm, Haşimiyəm, Qurənəsim özün Haşimlərə, Qurəişlilərə bənzədir. Bundan uludur ayətim, amma amma Haşimlər, Qurəişlilər mənəm deyir. Amma ə, mənim əlamətim, ayətim, yəni əlamətim deməkdir. Bundan da uludur, bundan da qədimdir. Yəni Haşimlər, Qurəişlilər 8-ci əsr peyğəmbərin nəsli o dövrə aidd amma mənim əlamətim bundan da qədimdir, bundan da uludur. Amma mən nə ayətə, nə də e, şanə sığmıram ayətə. Yəni əlamətləri heç bir alana, heç bir şanə sığmazam, deyir. Burada da təşbəklər və təzad var. Gördüyünüz kimi bütün beytlərdə təzad var. Çünki hamsının axırında Oyam, amma sığmazam. O nəyəmsə, amma sığmazam deyir. Nəsiminin bu şeiri ümiyyətlə keçən bundan əvvəlki dərsimizdə biz yurofilik haqqında danışmışdıq və demişdik, bir daha təkrər, lakin Nəsiminin bu şeiri yurofilik mövzusunda yazılan ən qüdrətli şeirdi. Ən qüdrətli, görürsüz, həqiqətən də anlamaq çətin məsələdir ki, bu Nəsimi nə demək istəyir. Bəzən deyirlər Nəsimi Allaha həddən çox inanıb. Amma bəzən də Allaha inanmayıb e, belə bir fikirlər də səsləndirilir. Hansı doğrudur, hansı yanlışdır? Anamıq çətin məsələdir. Mənim yəqinimdə urofelik Allahın inkar eləmə, Allahla insanı eyniləşdirmək. Hər bir insan güya ki, e, o qədər çaamiləşər ki, səfləşər ki, o qədər təmizlənər ki, Allaha çevrilə bilər, deməkdir. Bunu biraz qəbul etmək, yəni insanın əlbəttə kamil olması gözəl bir fikir, gözəl bir şey, amma Allah səviyyəsinə yüksəlmək, bunu qəbul etmək biraz çətin məsələdir. Bu qədər dəyərli müəllimlər, xahiş edirəm, bir daha xahiş edirəm, e, videonu bəyənin. Bəyin ki, ardı gəlsin. Yararlanırsınız baxırsız, bəyənmənizi, sadəcə bəyənmənizi, lazım gələrsə paylaşmanızı qruplarınızda istifadə etməyinizi sizdən xahiş edirəm. Hələlik sağ olun. Növbəti dərslərimiz bu yaxında olacaq. Hər birinizə təşəkkür və işlərinizdə uğurlar arzulayıram. Sağ olun.